At the conference hotel, oteldə konfrans. Buradan da bir dənə mövzu izah edək. Baxaq. Elə ilk çalışmanı edək. Order the words to make sentence. Cümlə qururuq. Baxın, yazılıb burada özü. Sözlər verilib. Biz onu düzgün sırayla yazıb cümlə qurmalıyıq. Is room 724 this. İndi baxırıq. Birinci cümlədə nə? This is görürüksə, this are görürüksə, birinci o ikisi yanaşı gəlməlidir əlbəttə hər zaman. This is. Rəqəmlər sonda gəlir hər zaman. This is-dən sonra, yəni feilimizdən, is-dən sonra sifət, isim gəlməlidir. Room rəqəmimiz sonda. İndi baxaq bura. Very my cold is room. Burada tərcümə bilməsək də biz bilməliyik ki, birinci hər zaman isim gəlir. Yəni mübtədamız gəlir. Burada mübtədamız nədir? My. My da mənim tək işləmir, bilirsiniz. İsimli işlənən əvəzliklərimizdəndir. My-dan sonra yanında room olmalıdır. Mənim otağım. Deyə bilmərik ki, mənim gəldi. Öyle şey olmur. Mənim otağım, my room. Sonra feil gəlir. İkinci hər zaman is. Sonra da qalan sözlər. Very cold. Çox soyuqdur. Mənim otağım çox soyuqdur. İndi baxırıq burada. Bax, there is var. There is dediyim ki, birinci gəlir there is. İkinci dediyi isim gəlir. İsim baxaq hansıdır? Problem. Nə problem isimdir? Problem. With heating. Aha. 4-ə baxırıq. The air condition isn't working. Görürüz, sıralama necə gəldi. 5-ə baxırıq. Sual cümlədir. Ona görə gördüyünüz kimi can birinci gəlir. Can sual cümlələrdə sual sözləri birinci gəlir. Hər zaman can, sonra isimimiz gəlir. Olduğu qalanlar olduğu kimi I. Can I have